Ağdam sakininden prezidentə müraciət. Ağdam rayonu Dördyol bir qəsəbə sakini Əsədov Elçin Çingizoğlu tərəfindən redaksiyamıza şikayət daxil olub. Vətəndaş Ağdam rayon icra hakimindən narazılığını bildirir. Şikayətçinin dilindən. Mən Əsədov Elçin Çingizoğlu Ağdam rayonunun Kestaslı kəndində anadan olmuşam. Hal-hazırda Ağdam rayonunun Dördyol bir qəsəbəsində yaşayıram. İkinci 44 günlük vətən müharibəsində iştirak etmişəm. Cənab Prezidentin sərəncamı ilə medallarla təltif edilmişəm. Döyüş zamanı qolumdan yara almışam, hal-hazırda müalicəm davam edir. Evə gələndən sonra Qaz və Su İdarəsindən bildirdilər ki, borcum var. Mən də cavab verdim ki, evə təzə gəlmişəm, narahat olmayın, borcu ödəyəcəm. Mən Ağdam rayonu icra hakimiyyətinin qəbuluna getdim və bildirdim ki, cənab başçı, mənim işim gücüm yoxdur, qaz və su pulu ödəməliyəm. Özüm də ailəliyəm, övladım var. Bəs mən nə iləyim? Xahiş edirəm, məni işlə təmin edəsiniz ki, kommunal borçlarımı ödəyim. O isə əvəzində məni təhqir etdi, mənə təhqir edici sözlər işlətdi. Dedi, bu formanı niyə giymisən əyninə, get çıxart. Dedim, cənab başçı, bu formaya nə olub ki, niyə belə edirsiniz? Bəs mən sizə hörmət qoyuram axı. Dedi ki, hörmət qoymayıb deyinəyəcəksən ki, mən bu sözü təhqir kimi qəbul edirəm, bu mənə təhqirdir. Mən cənab prezidentimizdən kömək istəyirəm. İcra başçısının əlindən bezmişəm. Özümü asacam. Gedirəm qəbuluna məni təhqir edir. O istəyir ki, mən gedim özümü asım, canım qurtarsın. Hər kəs üstümə gəlir ki, borcum var, borcunu ödə. İki gün idi ki, gəldiyim əynimdəki forma ilə getdim onun qəbuluna. Karantinə görə paltar ala bilmədim. O isə məni təhqir etdi ki, get bu formanı çıxar. Niyə deyirsən bu sözü, cənab başçı? O formanı mənə layiq görmürsən, yoxsa məni formaya layiq görmürsən? Bəs mən səndən kömək istəyirəm. Səni cənab prezident sərəncam verib icra başçısı təyin edib ki, xalqa xidmət edəsən. İcra başçısı məni canımdan bezdirib. Az qalıram ki, özümü öldürəm. Cənab prezident, hörmətli Mehriban xanım, xahiş edirəm mənə kömək edin. Mən övladıma baxa bilmirəm. Məni işlə təmin edin. Bu barədə Ağdam rayon icra hakimiyyətinin köməkçisi Xəqani müəllimlə əlaqə saxladıq. O isə bütün bu deyilənləri həqiqətə uyğun olmadığını bildirdi.